قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. أما بعد، فإن أصدق الحديث كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أزود لمشام الله. الله سبحانه وتعالى bu ümmət ən xeyirli ümmətlərdən adlandırıb. Bu ümmət ən xeyirli, ən şərəfli, ən fəzilətli ümmətdir. Bu ümmətə verilmiş üstünlüklər digər ümmətlərə verilməyib. Allah subhanahu wa ta'ala bizlərə əmr etdiyi əsas məsələlərdən biri cəmaat olmağımızdır. Vallahi gördüyünüz bu cəmaat, bu birlik, bərabərlik düşmənləri qəzəbləndirər. Onlar bunu istəməzlər. Ona görə bu cəmaatın, bu qardaşlığın qədirin bilmək lazımdır. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem qardaşlığın nə qədər önəmli olduğunu bildirmək üçün, cəmaatın nə qədər mühüm olduğunu bildirmək üçün Məkkədən Mədinəyə hicrət etdiyi zaman mühacir və ənsarları bir-birinə dost elədi, qardaş elədi. Aralarında olan bağları möhkəmləndirdi. Mədinədə İslam dövlətini qurmamışdan qabaq onların qəlblərində bu İslam qardaşlığını qurmuşdur. Çünki bu qardaşlıq olmayandan sonra vallahi o dövlətin heç bir faydası olmaz. O dövlət çox yaşamaz, çox qalmaz. Əgər müsəlmanlar möhkəm, bərabər bir olsalar vallahi onların birliyini heç kim dağıda bilməz. Onların dövlətini heç kim dağıda bilməz. Ona görə dövləti qurmamışdan qabaq qəlblərdə o sevgi, məhəbbətlə o qardaşlıq binasını tikmək lazımdır. Əsas olan da budur. Bu olandan sonra digər şeylər asan da olacaq. İslam qardaşlığı çox mühümdür. Peyğəmbər sallallahu aleyhi ve sellem və onun sahabələri buna çox önəm verərdilər, dəyər verərdilər. Və hər bir müsəlman onların yolunu gedirsə, mən özümü onlara nisbət edirəm deyirsə, gərək bu qardaşlığı qorusun, bərk qorusun. O qardaşlığın qorunması üçün əlindən gələn eləməlidir. Çünki bu qardaşlıq olmayacaqsa, vallahi ondan sonra bütün işlər çətinliklə olacaq. Heç bir zəfər qazana bilmərik, heç bir uğur əldə eləyə bilmərik. Və insan da qardaş olduğu zaman gərək özünə yaxşı qardaş seçsin. Salihlərlə oturub dursun. Abidlərlə, alimlərlə, elm əhli ilə oturub dursun. Bu da çox mühümdür. Bəli, İslam qardaşlığı dəyərlidir. Həmçinin qardaş seçəndə də buna fikir verməlisən. Çünki sən imtihan diyarındasan. Sən əməl meydanındasan. Bəlli məqsədin var, gedəcək bir yolun var. O yola çatmaq üçün, bu yolu bitirmək üçün yanında salih birisi olmalıdır. Sən fasik nanası ilə gedib çata bilməzsən o yola. O hədəfə çata bilməzsən. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona çox qiymət verib. Sahabilər və onlardan sonra gələnlər. Və Allah Rəsulullah sallallahu aleyhi ve sellem salih dostla, pis dostun misalını ətir satanla körükçüyə bənzədir. Bilirsiniz, məşhur hədistir. Salih dostun misalı ətir satana bənzədir. Ondan ətir almasan da dükanına girdinsə səndən gözəl qoxu gələcək. Körüksünün yanına getdiyin zaman ya paltarımı deşəcək, ya da səndən pis qoxu gələcək. Səncə belə dostdan hara kim gedə bilərsən? Bəli, İslam qardaşlığı mühümdür və qardaş seçəndə də yaxşılarını seçməlisən. Çünki dinimiz buna əmr edir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizi buna təşviq edib. Və qardaşlıq edirsənsə axıra kim edəcəksən? Bəli, səbr edəcəksən, çətinlik olacaq. Lakin tövsiyə edəcəksən, nəsihət edəcəksən, lazım olanda bəzi evlərini gözlə yumacaqsan ki, qardaşlığın qorunub saxlanılsın. Hər şeyə görə, hər eybə görə, hər səhifə görə qardaşlığı pozub atmazlar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də səbirliydi sahabələrinə qarşı.
واصبر نفسك مع الذين يدعون ربهم بالغداة والعشي يريدون وجهه. Allah'ın üzünü dileyerek gece ve gündüz ona dua edenlerle sabırlı ol, diyor Allah-u Teala Peygamber sallallahu aleyhi ve sellem. وَلَا تَعَدْ عَيْنَاكَ عَنْهُمْ تُرِيدُ زِينَةَ الْحَيَاةِ الدُّنْيَا. Dünya zinet hayat, dünya hayatını, zinetini istediğine göre onlara yan bakma, üzünü onlardan çevirme. وَلَا تُطِعْ مَنْ اَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ اَمْرُهُ فُرُطًا. Bizi anmaktan kalbini gafil ettiğimiz, hava ve isteklerine uyan ve işleri semeresiz olanlara da itaat eleme. Demeli salihlerle oturup duracaksan, səfihlər, fasihlərdən uzaq olacaqsan, hava əhlindən uzaq olub onlara itaat eləməyəcəksən. Bu əsl İslam qardaşlığıdır. Bəli, belə qardaşlarla biz hədəfə çatacaq inşallah. Və sələb-i salihdən də bu haqda çoxlu sözlər var. Dost seçdiyin zaman kimlərlə bərabər olacaqsan, kimlərin yanında olacaqsan, necə dostlar olacaq. Sələb-i salih bu şeylərə fikir verib. Onlardan gözəl kəlamlar var, inşallah onları da oxuyacam. Oxuyacam ki, getdiyimiz hədəfə çata bilək. Bu çox mühümdür, əziz və dəyərli müsəlmanlar. Əli ibn Əbi Talib, radiyallahu anhu, görün nə deyir? Bir qardaşlarından möhkəm tut, onlardan möhkəm yapış. Onlar sənin bu dünyada və ahirətdə köməkçilərindir. Məgər cəhənnəm əhlinin bu sözünü eşitməmisinizmi? Fəmə ləhum min şəfi'in və lə sadiqin həmim. İndi bizim nə köməkçilərimiz, nə şəfaatçilərimiz olacaq, nə də bizə kömək edən canı yanan bir dostumuz olacaqdır. Bunu kimdir? Cəhənnəm əhli. Lakin möminlər bir-birlərinə şəfaəti, bir-birinə dəstək verənlərdir. Ona görə belə qardaşlarından möhkəm yapır. Xeysəm ibn Abdurrahman, rahimahullah, bir Mədinə şəhərinə gəldim. Allaha dua etdim ki, məni salih birisi ilə yoldaş eləsin. Buna mənə müvəffəq eləsin, müyəssər eləsin. Bizlər bir yad ölkəyə gedəndə, bir qürbət yerə gedəndə həmişə birinci axtardığımız şey ya otel olacaq, ya yeməkxana yemək yeyək, ya piknik bir yerlər. Lakin gör nə deyir? Fəqihdir. Qürbət bir yerə gəlib, deyib, ya Rab, dua edir Allahım, məni salih birisi ilə yoldaş elə. Kimdir belə dua edən? Ona görə, əziz qardaşlar, hara gedirsən ged, vallahi birinci Allahdan yaxşı dostlar istə. Qürbət bir yerdə, hansı bir kəndə, o bayağı ölkəyə gedəcəksənsə, bu duanı unutma, belə bir dua elə. Deyib, Allah da mənədir, Əbu Hüreyrə ilə oturdurmağı müyəssər elədi. Allahu akbar. Gör necə gözəl dost və deyir, oyunu oturdurmağa başladım. Lakin bizlər başqa bir yerə gedən başqa şey axtarırıq birinci növbədə. İmam Əs-Süləmi rahimahullah deyir ki, möminə vacibdir ki, xeyr əhli ilə onu axirətə yönəldən kəslərlə dostluq etməyə çalışsın, can atsın. Bəli, beləsi ilə dostluq etmək lazımdır ki, İslam qardaşımız qorunsun, bərqərar olsun, bərpa olsun, davamiyyətli olsun. Süfyan Əs-Səvri rahimahullah buyurur ki, qoy dostun səni dünyadan çəkindirən, ahirətə rəğbətləndirən birisi olsun. Beləsi ilə dostluq elə. Dünya əhli ilə, dünyaya can atan, dünyanı sevənlərlə dostluq etmək bir faydası yoxdur. Bu o demək deyil ki, insanlardan uzaq olacaqsan. Çəkilib bir kənara dayanacaqsan. Xeyr, onlara qarışıb səbr edəcəksən, lakin dəvət edəcəksən. Və yaxşılarını seçəcəksən. Çünki sənin hədəfin var, məqsədin var. Gedib ora çatmalısan. Ona çatmaq üçün yanında yaxşı dostların olmalı, salih insanlar olmalıdır. Xəta etdiyin zaman sənə başa salacaq, sənə nəsihət eləyəcək. Sənə yardım eləyəcək. Tavus ibn-i Keysən öz oğluna görür, nə nəsiyyət eləyir? Allah bugün nə qədər valideynlər var ki, oğlanlarına, övladlarına, ümumiyyətlə qadınlar, kişilər öz övladlarına, oğlanlarına qıza nəsiyyət etmədikdən görə bugün onların fəsadını görürsən, necə peşmançılıq, sonra da qınırır ki, niyə belə oldu? Çünki vaxtında nəsiyyət eləməmişik. Hər bir valideyn öz övladına vaxtı gələndə nəsiyyət eləməlidir. Artıq görürsənsə, dərk edir, başa düşürsə, ona lazım olan tövsiyələri vermək lazımdır. Bugün ata öz övladına, ana öz qızına nəsihət eləməyəndən sonra onların nə faydası olacaq? Tavus ibn-i Keysən, Allah ona rəhmət eləsin, oğluna deyir ki, ey oğlum, aqil insanlarla yollaşıq elə ki, onlara nisbət olasan, onlardan olmasan da belə. Sonda onlardan zaten olacaqsan. Aqil insan, dərrakəli insan, Allahdan qorxan insanlarla, fəqihlərlə dostluq etmək lazımdır ki, heç olmasa onlara nisbət olasan, onlardan olmasan da. Fudeyl ibn İyad rahimahullah deyir ki, insanlara qarışdığın zaman əxlaqlı olanlara qarış. Çünki o səni ancaq xeyrə yönəldər, onunla yoldaşlıq rahatçılıqdır. Tərbiyəsizdən nə əldə edərsən? Yanında bir kəs söz söyəcəksə, səninlə zarafat etdiyi zaman sənin qəlbini sındıracaqsa, sən rahatçılıq tapa bilərsən. İnsan evə gələndə salihə qadının yanında rahatlıq tapır, çölə çıxanda dostları ilə rahatlanır.
Yaxşı, bu dostlar əgər zəif olarlarsa, axlaqdan zəif, ədəbdən zəif, imanda, dində zəif olarsa, səncə rahatlıq tapa bilərsən onunla, onunla oturub durmanla bir rahatlıq tapa bilərsən, xeyr. Abdullah İbni Əhməd İbni Əhəmbəl, İmam Əhməd oğlu, görün nə deyir. Deyir ki, məni bəlaya salan həya etmədiklərimlə yoldaşıq etməyim oldu. Başıma nə müsibət gəlibsə, bax belələri səbəbiylə gəlib. Həya etmədiklərimlə yoldaşıq etməyim səbəbiylə. Yanında kim gəldi oturduranda, o da bir artıcaki söz desə, başıma problemlər gələcək. Görürsən, rahatlıq tapa bilmirsən. Belə şeylə son olur. Yanındakı biri deyək ki, artıcaki danışan, söz zarafatçı və s. söz atan, nəsə bir problem yaran, sən də yandasın, məcbursan buna kömək eləyəsən, artıq problemlər artır. Ona görə rahat olmaq istəyirsənsə, problem müsibətdən uzaq olmaq istəyirsənsə, yanındakı yoldaşın da salih olmalıdır. Mücahid İbn Cəbir, rahimahullah tabinlərdən deyir ki, Abdullah İbn Ömərlə bərabər olardım, səfərə çıxardım, mən ona xidmət etmək istəyərdim, o mənə xidmət eləyərdi. Görürsən, salih yoldaşdan əldə etdiyin fayda həmişə sənin xidmətində, sənin yanında kömək etmək istəyir. Deyir, mən ona xidmət etmək istəyirdim, lakin o mənə xidmət eləyərdi. أقول قول هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه إنه هو الغفور الرحيم. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد Əziz və dəyərli müsəlmanlar, yenə özümə və sizlər Allahdan qorxmağı tövsiyə edirəm. Və ona görə də təqva əhli ilə, salihlərlə, xeyr əhli ilə yoldaşıq etmək lazımdır. Ərac rahimahullah deyir ki, təqva əhli ilə yoldaşıq elə. Çünki onlar ən az əziyyət verən, ən az məşəqqətli, ən yaxşı dəstək olanındır. Bəli, təqva əhli az əziyyət verər, səni hərəcə salmaz, səni məşəqqətə salmaz. Əksinə, həmişə yanında olar, dəstək verməyə çalışar, kömək etmək istəyər. Sələmə İbni Dinar rahimahullah deyir ki, xeyr əhlinə yaxın olsan, şər əhli səndən uzaq olar. Əziz qardaşlar, nə qədər qardaşlarımız var, bugün yanımızda görmürük, bu cəmaatda görmürük. Səbəb, xeyr əhlindən uzaq düşməkləri, ya həvə əhlinə qoşulublar, ya şəhvət əhlinə. Ona görə bugün İslam cəmaatın yanında deyirlər. Ona görə biləsən, əgər xeyr əhlin yanında olmayacaqsınız, vallahi şər əhli səni ovlayacaq. Şeytan ad canavara bənziyir. Pusquda dayanıb, əgər qoyun sürüdən ayrılacaqsa, həmən onu hədəf alıb, onun şikarı olacaq. Ona görə mömin gərək özünü şər əhlinə yem eləməsin. Hava əhlindən, şəhvət əhlindən olan şər əhlinə yem eləməsin. İbn-i Cavzi rahiməhullah deyir ki, salihlərlə, salih olanlarla dostluq etmək qəlbdə ancaq salihlik izi buraxar. Bəli, salihlərlə oturdursan, onlar kim olacaqsan? Kişi dostunun dinindədir. Dostun necədirsə, sən deli olacaqsan. Əgər qəlbində salihlik olmağını istəyirsənsə, o zaman dostların da salihlərdən olmalıdır. Yusuf ibn Hüseyin rahimahullah deyir ki, zənnuna dedim ki, mənə tövsiyə elə. Gör necə gözəl dostlardır. Dostlarından tövsiyə istəsən də, nəsiyyət istə. Bəzən öz evlərimizi görmürük. Qardaşlarımız görür və nəsiyyət eləməlidirlər. Bəzən müəyyən xeyirlər var, onlardan qafil qalırıq. Dostlarımız bizə nəsiyyət eləyir. Dostuna yoldaşın deyir ki, mənə nəsiyyət elə. Mənə tövsiyə elə. Yola çıxanda, səfərə çıxanda deyir mənə tövsiyə elə. Deyir ki, işlərində salamat qalacağın, yoldaşlığı sənə xeyir yönəldən, onu gördüyün zaman Allahı xatırladacaq birisi ilə dostluq elə. Bəli, işlərində, zahirində salamat qalacağın insanlarla yoldaşlıq elə. Səndə bir şey olanda qoy nəsiyyət eləsən, gedib aləmə car çəkməsin. İşlərində əmin olasan, biləsən ki, etibar eləyə bilirsən, bax, salamat qalacağın insanlarla dostluq elə. Onu gördüyün zaman Allahı xatırladan kəslərlə dostluq elə. Səni xeyirə yönəldən insanlarla dostluq elə. Süleyman Əd-Darani rahimahullah deyir ki, qardaşın o kəsdir ki, onun kəlamından qabaq, onu görməyinlə sənə öz nəsiyyət eləyəndir. Yəni, sən onu hələ görürsün, yəni sənə hələ nəsiyyət eləməyib. Lakin artıq onun halı, onun heybəti, onun o cür olması sənə artıq öz nəsiyyət. Bilirsən ki, hə, bunun yanında artıq danışma olmaz. Bu təqva əhlindən, əxlaq əhlindən birisidir. Hələ sənə söz deməmişdən qabaq, artıq zahiri halı sənin üçün öz nəsiyyətdir. İmam Əs-Süləmi rahimahullah deyir ki, mömin qul əgər bir qardaş və ya dost qazanarsa, onu itirməsin. Bəli, bir dostun, qardaşın varsa itirmə. Çünki qardaşlıq və dostluq bir
şərəfli bir şeydir, hörmətli, əziz bir şeydir. Dostluq etdikdən sonra dostunu qırıb atma, onu qəbul etdikdən sonra onu rədd eləmə. Dostluq edirsənsə axıra kimi et, o dostluğun ədəblərindəndir. Qardaşlıq edirsənsə axıra kimi elə. Hər şeyə görə küsürüb dalaşıb ayrılmaq olmaz. İbn Teymi Rahimahullah deyir ki, əgər müsəlmanlar hər şeyə görə ixtilaf etsələr, nə bir iffət, nə bir izzət qalar. Vallahi bugün müsəlmanların dara düşməklərinə, müsəlmanların köməksiz qalmaqlarına səbəb onların hər şeydə ixtilaf etməkləridir. Və bugün onu şahid oluruq. Biz bugün Fələstində, Qazada müsəlmanlara yardım edə bilmirik. Ümmət aciz qalıb, kömək eləyə bilmir. Səbəb ixtilaflardır. İstər eytiqadi ixtilaflar olsun, istər adi şeylərə görə ixtilaf etməklərimiz olsun. Duadan başqa bir şeylə kömək eləyə bilmirik. Halbuki çoxsuna qadirik. Lakin niyə edə bilmirik? Çünki ixtilaflar çoxdur ona görə. Yardımsız qalıblar bizə görə. Bizim ixtilafımıza görə yardımsız qalıblar. Və belə nə qədər müsəlmanlar var ki, müsəlmanların parçalanmağına görə yardımsız qalıblar. Ona görə Allah-u Teala kitabında buyurur ki, ey müsəlmanlara xitab edir ki, Allaha və Rəsuluna itaət edin. İxtilaf etməyin, yoxsa parçalanarsınız, ayrılarsınız, yoxsa ruhdan düşərsiniz. Gücünüz, qüvvətiniz azalar. Bəli, bugün ixtilaf etdiyimizə görə güc, qüvvət əldən gedib. Heybətimiz gedib, müsəlmanlara yardım edə bilmirik. Əyyub Əs-Sixtiyani rahimahullah deyir ki, deyir, qardaşımın ölüm xəbəri mənə çatdısa, sanki əzalarımdan biri qopub düşür. Qardaşlar, bu böyük bir şeydir vallahi. Bugün nə qədər müsəlmanlar var, cənazəyə gülə-gülə gedir, cənazədən də gülə-gülə qayıdır. Elə bir adi bir yerə gedmişdir. Qardaşını dəfn edib gəlmişsən, amma görürsən, belə şeylər şahid olmuşur. Vallahi görürsən, bəzi qardaşlar müsəlman cənazə deyib gülür, söhbət edir, gülməli nəsə danışır. Qardaş, biz bir müsəlman qardaşımızı itirmişik. Ola bilər sənə yaddı, amma kiminsə dostudur. Kiminsə əzizidir, yaxın qardaşı, dostluq edib, qardaşlıq ediblər. Bari ona görə susmalısan, cənazədə gülmək olmaz. Çanda da gülə-gülə gedir, sanki heç bir şey olmayıb. Onun artıq qiyaməti qopub, dünyadan kəsilib. Sən gedəndən sonra sorğu-sual olunacaqdır. Gülmək vaxtıdır, sənin də yerin oradır, sənin də vaxtın var. Sənin cənazəndə də güləcəklər. Bugün ən acınacaqlı olan şeylərdən bax bir də budur ki, bəzi qardaşlar cənazədə gülən görürsən. Elə bir adi bir şey olub. Gəlib söhbət edib, deyib, gülür, çıxıb gedəndə də elə. Oradan sonra oradan gedir, restoranda yeyir içir. Sələf-i salih sahabələr, onlardan sonra gələnlər, onlar dostlarını itirəndə cəmaata qarışmazdılar. O demək deyil ki, cəmaat namazlarına gedməz. Yox, cəmaat namazlarına gedib gəlib, lakin insanlar qarışmazlar ki, mənim dostum dünyasını dəyişib, qardaşım dünyasını dəyişib. Mən o halda deyiləm. 3 gün, 4 gün narahat olardılar, məyus olardı. Biz heç 3 gündə yox, bir gün çəkmir. Cənazədə deyib gülənlər var. Mənim meyblərimi düzəldən qardaşım yoxsa bu mənim üçün məhrumiyyətdir. Sabah meyblərlə Allaha qarşılaşdığım zaman nə cavab verəcəm? Ona görə eyblərimi düzəldən qardaşım varsa, sənə bunu söyləyən qardaşım varsa, vallahi bu böyük bir nemətdir. Və sən bu nəsihəti onunla qəbul etməlisən, tövsiyəni qəbul etməlisən, közü düzəldəsən, yoxsa bu eyblərlə Allah qarşısına çıxsaq nə cavab verəcək? Sonda İbrahim Ən-Nəxəi rahimahullahın sözünü deyim. Buyurur ki, belə deyərdilər. Öz zamanda olan kişilərin sözlərini nəql edir, belə deyərdilər. Qardaşını ona ən sevimli olan adlarla kitab elə, o cür adlarla çağır. Bugün bəzi qardaşlar müsəlmanlarla danışıb deyəndə elə adlarını çağırır ki, qəlb sındırır. Bəzi zarafatlar qəlb sındırır. Bəzən kimsə həyasından, abırından sənə bunu bildirmir. Lakin içində sınıb. Onun xoşladığı şəkildə onunla danış. Xoşladığı adlarla onu çağır. Hər şeyin bir həddi hüdudu var. Ona görə əziz qardaşlar, bax bugün bu cəmaatı görüb sevinirik vallahi. Bu böyük bir nemətdir. Bu qardaşlıq böyük bir nemətdir. Biz bu qardaşlığı bax həcc mərasimində görürük, Ramazanda görürük. Necə mehribançılıqdır. Bitməməlidir. Bundan sonra da elə olmalıdır. Bir-birimizi Allah üçün sevməli, bir-birimizə dəstək verməli və hər bir şeyə görə söz-söhbət salmaq lazım deyil. Göz yummaq lazımdır. Dostluğun ədəblərindəndir. Hər eybə görə, hər xətaya görə dostu kəsib atmaq olmaz. Qardaşlıq edirsənsə axıra kimi elə. Eləyə bilmirsənsə özünü düzəlt. Əff eləməyi, bağışlamağı, keçməyi bacarmaq lazımdır bir-birimizə qarşı. Sonda qiyamət günü cənnətdə taxtlar üzərində qarşı-qarşı oturan qardaşlardan olacaq inşallah. Bugün bizə dalaşmaq yaraşarmı? Küsmək yaraşarmı, gözəl qardaşlar? Allah subhanahu wa ta'ala bizim cəmaatımızı mehriban eləsin. Bu cəmaat mehriban olacaqsa qardaş, vallahi çox şeylər əldə eləyəcəyik. Sənin düşmənlərin çoxdur, hələ özündən də özünə düşmən seçmə. Öz qardaşlarından, tövhid əhlindən, sünnə əhlindən özünə düşmən seçmə. Ədavət
nəticəsi pisdir. Fəsad olur, şər olur, həsəd olur, paxıllıq olur ədavət sayəsində. Ədavət aparmaq olmaz, düşmənçilik eləmək olmaz. Allah bizləri hifz eləsin, qorusun. Allah bütün müsəlmanları qorusun. Bu günlərini xeyirli, bərəkətli eləsin. Hər birinizin bayramınızı təbrik edirəm, qardaşlar. Və bu günlər Allah zikr eləmək, yeyib içmək günləridir. Həmçinin gözəl qardaşlar, biz afiyətdə, rahatçılıqda, bəzi qardaşlarımız isə əziyyətdədirlər. Onlar üçün dua etməyi də unutmayın. Allahdan onlar üçün yardım istəyin. Ümmətin bir kəlməsi, bir kəlmə üzərinə cəm olmanı Allahdan istəyin, Allaha dua edin. Hər bir müsəlman öz qardaşlarına dua etməyi unutmamalıdır. Allah təala bizləri mehriban eləsin. Bir daha bayramımız mübarək olsun. Allah subhanahu təala bizdən də, sizdən də qəbul etsin. Subhanakallahumma wa bihamdik, əşhədu an la ilaha illa ənt, əstəğfiruka və ətubu iləyk.